Salamlayıram. Bu dərsdə mən sizə orqanizmin əsas üzvü birləşmələrindən biri olan nukleyin turşuları haqqında məlumat verəcəm. Nukleyin turşuları ilk dəfə olaraq 1868-69-cu illərdə demək, İsveç alimi Mişer tərəfindən ölmüş leukositlər nüvəsində tapılmışdır. Və nüvə sözü latıncaya nukleus kimi tərcümə olduğuna görə elə tapıldığı yerin adı ilə nukleyin turşuları adlandırılmışdır. Və nukleyin turşularının iki tipi var. DNT və RNT. Demək, bildiyimiz canlılar aləminin 4 canlı aləmin bütün nümayəndələrində həm DNT-yə, həm də RNT-yə rast gəlinir. Ancaq qeyri-hüceyrəvi quruluşlu varlıqlar olan zülallarda isə bunlardan ikisindən birinə ya DNT-yə, ya RNT-yə rast gəlinir ki, onlarda DNT tərkibli və yaxud da RNT tərkibli viruslar adlandırılır. DNT və RNT mürəkkəb quruluşlu maddələrdir, polimerlərdir və onların monomerləri nukleotidlərdir. Bəs nukleotid nədən ibarətdir? Hər bir nukleotid azot əsası tərkibində azot əsası, pentoza şəkəri, şəkər pentoza və fosfat turşusu qalığı var. Demək, fosfat turşusu qalığı bütün nukleotidlərdə eyni şəkildədir. Pentoza isə ümumiyyətlə monosaxariddir və pentoza nə deməkdir? 5 karbonlu şəkər deməkdir. RNT-də riboza şəkəridir və elə bu şəkərin adı ilə də ribonukleyin turşusu adlanır. RNT ribonukleyin turşusu demək, nukleyin turşusu molekulunun adı nə ilə əlaqəli olur? Onların tərkibindəki şəkərlə bağlı olur. Dezoksiriboza şəkəri isə demək, DNT-də rast gəlinir. Və nə ilə fərqlənir? D nə deməkdir? Əksiklik, yoxluq deməkdir. Ribozadan bir vaid oksigen, dezoksiribozada azdır. Azot əsasları ümumilikdə hər iki nukleotiddə birlikdə olan azot əsaslarına baxaq. Adenin azot əsası, guanin, sitazin, timin və urasil. Demək, adenin və guanin azot əsası purin azot əsasları adlanır və bunlar daha böyük ölçüyə malikdir. Yəni, daha böyük ölçü deyərkən iki halqalı quruluşa malikdirlər. Ancaq sitazin, timin və urasil azot əsasları isə pirimidin azot əsasları adlanır. Pirimidin. Və bunlar bir halqalı quruluşa malikdirlər. İndi DNT və RNT-nin tərkibinə ayrı-ayrılıqda nəzər yetirək. RNT, görək onların nukleotidləri necə bir quruluşa malikdir. RNT, DNT. Demək, RNT-nin nukleotidləri. Hansılar oldu? Azot əsasları RNT-nin tərkibində hər ikisində eyni olan azot əsaslarını yazım. Əvvəlcə adenin, guanin, sitazin və urasil. DNT-də isə azot əsasları adenin, guanin, sitazin və timin azot əsasları. Demək, azot əsaslarını gördük. Ümumilikdə neçə növ azot əsası oldu? 1, 2, 3, 4 və timin 5 növ azot əsası var. Bəs görək nukleotid neçə növ olacaq? Demək, RNT-də adenin azot əsası 5. Və bura birləşəcək şəkər hansı şəkərdir RNT-də? Riboza şəkəri. Və fosfat turşusu qalığın hər ikisində var. İndi isə DNT-nin adeninli nukleotidinə nəzər yetirək. Burada şəkər nə olacaq? Dezoksiriboza şəkəri. Demək, şəkərlərimizin adını yazdıq. Aha. Nə üçün DNT-nin adenin azot əsası ilə RNT-nin adenin azot nukleotidi daha doğrusu, RNT-nin adenin nukleotidi
eyni növ götürülmədi. Gördük, şəkərləri fərqlidir. Digərlərini yazmağa yəqin ki, ehtiyac yoxdur. Aydın oldu ki, nə üçün? DNT və RNT-də birlikdə 8 növ nukleotid və 5 növ azot əsası mövcuddur. RNT bu şəkildə elə gördüyümüz kimi bir zəncirə malikdir. Ancaq DNT isə bir zəncirli deyil, iki zəncirlidir. Və DNT-nin zəncirinin quruluşu necədir? Mən onu da sizə izah edim. Ümumiyyətlə, DNT molekulunun struktur quruluşu ilk dəfə olaraq 1953-cü ildə Woodson və Crick tərəfindən öyrənilmişdir. DNT spiral halında burulmuş və bir-birinə sarılmış iki qat zəncirdən ibarətdir və zəncirdə komplementarlıq prinsipi mövcuddur ki, bu prinsipə əsasən zəncirdə adeninin qarşısında timin nukleotidi dayanır. Və quanin qarşısında adeninlə timin arasında iki qat hidrogen rabitə olur və hidrogen rabitələr zəifdir, asanlıqla qırıla bilir. Adeninlə timin arasında 2 qat hidrogen rabitə, guaninlə sitozin arasında isə 3 qat hidrogen rabitə mövcud olur. Demək, guanin qarşısında komplementarlıq prinsipinə əsasən nə yerləşəcək? Sitozin, azot əsası yerləşəcək. Demək, iki zəncir bir-biri ilə nə vasitəsilə birləşdi? Hidrogen rabitəsi. Bəs zəncirdə nukleotidlər bir-biri ilə nə vasitəsilə birləşir? Zəncirdə bir nukleotidin fosfatı digər nukleotidin şəkəri ilə birləşir. Bu şəkildə iki zəncir də bir-birinə bağlanır. İki nukleotid də, yəni ümumiyyətlə nukleotidlər də bir-birinə bu şəkildə bağlanmış olur. Və təkrar olaraq deyirəm, adeninlə timin arasında 2, guaninlə sitozin arasında 3 qat hidrogen rabitə var. Və bunlarla bağlı məsələlərimiz olacaq. Mən növbəti dərsdə isə sizə məsələlər haqqında məlumat verəcəm.